Aprelin 22-sində Şuşa şəhərində Dünya Azərbaycanlarının 5-ci qurultayı işə başlayıb. Qurultayı Prezident İlham Əliyev açıq elan edib və iştirakçıları Qarabağ torpağında salamlayıb. Daha sonra Azərbaycan ərazi bütövlüyü uğrunda canlarından keçmiş şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Prezident çıxışı zamanı bildirib ki, qurultayın adı ona görə zəfər qurultayıdır ki, tarixi zəfərdən sonra ilk dəfədir ki, dünya Azərbaycanlıları toplaşır, qurultay keçirir və ümumiyyətlə zəfər adı xalqımıza çox yaraşır. Siz buraya zəfər yolu ilə gəlmisiniz. Qurultayın adı Zəfər Qurultayıdır. Hazırda ölkəmizin müxtəlif yerlərində ilk növbədə azad edilmiş ərazilərdə zəfər muzeyləri inşa edilir. Dövlət başçısı əlavə edib. İlham Əliyev qürurla vurğulayıb ki, bundan sonra Azərbaycan xalqı müzəffər xalq kimi yaşayacaq, əbədi yaşayacaq. Dövlətimiz qalib dövlət kimi var olacaq. Bu hamımız üçün, Azərbaycanda yaşayanlar, Azərbaycan vətəndaşları üçün, xaricdə yaşayan Azərbaycanlar üçün böyük xoşbəxtlikdir. Bu tarixi missiyanı həyata keçirən bizim qəhrəman övladlarımız tarix qarşısında, xalq qarşısında, vətən qarşısında misilsiz xidmətlər göstəriblər. Müstəqillik dövründə yetişən gənclər, vətənpərvərlik ruhunda yetişən gənclər bu tarixi hadisəni, tarixi müjdəni Azərbaycan xalqına bəxş ediblər, deyə ölkə başçısı qeyd edib. Dövlət başçısı vurğulayıb ki, biz müharibəni ləyaqətlə aparmışıq. Post-müharibə dövründə də özümüzü ləyaqətlə aparırıq. Hərbi ekspertlər, siyasətçilər, bu məsələ ilə məşğul olan müxtəlif təşkilatların nümayəndələri həmişə bizə deyirdilər ki, bu müharibəni Azərbaycan uda bilməz. Çünki Ermənistan 30 il ərzində işğal edilmiş ərazilərdə istehkamlar qurmuşdu, müdafiə xətləri qurmuşdu. Eyni zamanda Qarabağın təbii relyefi elədir ki, torpaqları azad etmək çətin olacaq, çoxlu itkilər olacaq. Ancaq nəticədə bütün bu fərziyələr demək olar ki, etibarsız oldu. Prezident qeyd edib ki, onlar Azərbaycan xalqının əzmini, Azərbaycan əsgərinin gücünü, vətən sevgisini diqqətdən kənarda qoymuşdu. Düzdür, bəzi yerlərdə 6, bəzi yerlərdə 5 müdafiə xətti qurulmuşdu, istehkamlar qurulmuşdu, tikanlı məftillər və s. Bölgənin coğrafi mövqeyi bizim üçün əlverişsiz idi. Bütün bunlara baxmayaraq az itki verməklə, Ermənistan ordusundan 2-3 dəfə az itki verməklə tarixi missiyamızı yerinə yetirdik və son nöqtəni burada tarixi şəhərimizdə qoyduq. Bugün Şuşaya gələn insan hər bir azərbaycanlı görür ki, Şuşa Azərbaycan şəhəridir. Dövlət başçısı vurğulayıb ki, biz təkcə Ermənistanla, təkcə dünya erməniliyi ilə müharibə aparmamışıq. Biz Ermənistanın himayədarları ilə müharibə aparmışıq və müharibədə qələbə qazanmışıq. Ona görə bu qələbənin tarixi əhəmiyyəti daha böyükdür. Biz sübut etmişik ki, ölmə getməyə hazırıq. Öldü var, döndü yoxdur. Biz faşizmi məhv etdik, Cənub Qafqazı faşizmdən xilas etdik. Ancaq hələ də faşizmin təzahürləri baş qaldırır. Hələ də Ermənistanda bəzi dairələr və dünya erməniliyi, xarici ölkələrdə yaşayan ermənilər bizi hədələməyə çalışırlar. Amma 2-ci Qarabağ müharibəsinin tarixçəsi onların yadından çıxmamalıdır. Prezident sülh müqaviləsinə də toxunub. Hazırda iki ölkənin xarici işlər nazirləri, nazirlikləri, işçi qrupları formalaşdırır və hesab edirəm ki, yaxın gələcəkdə konkret danışıqlara başlamaq lazımdır və danışıqları çox uzatmaq lazım deyil. Çünki məhz 5 prinsip əsasında sülh müqaviləsi imzalanacaq. Ona görə müqavilənin mətni tezliklə hazırlana bilər, imzalana bilər və beləliklə Ermənistanla Azərbaycan arasında əlaqələr, o cümlədən diplomatik əlaqələr yaradıla bilər. Dövlət başçısı vurğulayıb ki, bu təklif irəli sürmək biz bir daha xoş niyyətimizi göstəririk. Ancaq Ermənistanda hərdən bir baş qaldıran revanşist qüvvələr bilməlidirlər ki, bu Ermənistan üçün yeganə çıxış yoludur və bəlkə də son şansdır. Əgər bundan imtina etsələr, onda biz də Ermənistanın ərazi bütövlüyünü tanımayacağıq. Bunu rəsmən bəyan edəcəyik.